Xüsusi təyinatlı qüvvələrin baş leytinantı Elmar Mirzəyev Şahinoğlu haqqında danışmaq istəyirəm sizə, əziz tamaşaçılarımız. Baş leytinant Cəmşid Naxçıvanski adına hərbi məktəbdə təhsil alıb, daha sonra isə hərbi akademiyanı bitirib. Baş leytinantımız Türkiye'de dəfələrlə hərbi kurslarda təlimlər keçib, müxtəlif fəxri fərmanlarla tərtib olunub, müxtəlif sertifikatlar alıb, qardaş Türkiye'de təlim keçdiyi zaman. Hərbi hissə komandirinin muavini olub baş leytinant Elmar Mirzəyev. Vətən müharibəsində baş kəşfiyyatçı kimi iştirak edib, özü də igidliklə iştirak edib. Son döyüşü Hadrutda olub baş leytinantın. Bütün döyüş yolu Suqovşan, Füzuli, Cəbrayıl və Hadrutdan keçib və bir məqamı diqqətinizə çatdırmaq istəyirəm. Niyə bu oğlumuza biz həqiqətən qəhrəman deyirik? Çünki son döyüşdə Hadrut ətrafında gedən döyüşlərdə baş leytinant yaralanır. Özü yara aldığı zaman komandiri də yanında yaralanır. Və təsəvvür edin ki, özü yaralı ola-ola öz komandirini, çünki komandirin vəziyyəti daha ağır imiş, komandirini o güllə boranın altından çıxararaq çiynində, təsəvvür edin, özü yaralı ola-ola çiynində arxa xəttə qədər komandirini aparıb çıxarır. Və baş leytinant komandirini ölümün cəngəsindən xilas edir. Onun komandiri bugün yaşayır, həyatdadır, ağır yaralansa da müalicə olunub həyatdadır. Amma bizim baş leytinantımız, görün vətənə nə qədər bağlı, nə qədər vətənini sevən bir igid, öz komandirini ölümdən qurtarır, amma özü şəhadətə yüksəlir. Bizim baş leytinantımız Biləsuvarın Acalı kəndindəndir. Şəhadətə yüksəldikdən sonra igidliyə görə vətən uğrunda, Kəlbəcər uğrunda medalları ilə təltif olunub. Şəhid Elmar Mirzəyev Şahinoğlu, xüsusi təyinatlı qüvvələrin baş leytinantı. Vətən səni heç vaxt unutmayacaq. Adınla hər zaman fəxr edəcəyik. Çünki sən fəxr ediləsi oğulsan. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qəni-qəni rəhmət eləsin.